2019-cu ildə pambıq yığımı üzrə rekord göstəricə əldə olunub, 294 min ton pambıq yığılıb. Bu barədə pambıqçılıq mövsümünün yekunları və 2020-ci ildə görüləcək tədbirlərlə bağlı müşavirədə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bildirdi. Dövlət başçısı dedi ki, bu uğur dövlət dəstəyinin nəticəsidir. Belə ki, bu dəstək nəticəsində son 3 il ərzində 15700 texnika alınıb. Bu, pambığın 87%-ni texnika ilə yığmağa, əl əməyini minimuma endirməyə kömək edib. Pambıqçılığı yüksək texnoloji nailiyyətlərdən əldə eləmək üçün kifayət qədər texnika infrastrukturu formalaşdırılıb. Biz artıq 87% pambıq yığımını texnika ilə həyata keçiririk. Bu, dünya üzrə çox yüksək bir göstəricidir. Mən sizə deyim ki, dünyanın əsas aparıcı ölkələri var ki, Asiya ölkələri var ki, ən çox pambıq sistem ölkələri var ki, burada əl əməyi həddən artıq üstünlüyü təşkil edir. Ancaq bizdə yalnız texnoloji inkişaf vasitəsilə, məhsulların inkişaf vasitəsilə bu sahədə artıma nailiyyət. Yəni artıq bizim texnoloji infrastrukturumuz var. Emal infrastrukturu formalaşıb. Təcrübələr, biliklər təkmilləşir. Dediyimiz kimi pilot təcrübələr də buna daha kömək edir. Və buna görə də biz növbəti ildə yalnız məhsulların artımı hesabına pambıq əkininin getdikcə pambıq əkinindən məhsul istehsalımızın getdikcə artacağını gözləyirik. 2019-cu il həm də Uzar rayonunda Çin texnologiyası və Beyləqan rayonunda Türkiyə texnologiyası əsasında pambıq istehsalı üzrə pilot layihələrin həyata keçirilməsi ilə əlamətlər oldu. Çin texnologiyası ilə hər hektardan 60 sentner, Türkiyə texnologiyası ilə isə 58 sentner xam pambıq istehsal olunub. Yeni texnologiyalar daha bahalı, xərclər nisbətən çox olsa da fermerin əldə etdiyi gəlir də artır. Orada müəyyən deyək ki, hansısa bir örtüyün oradan istifadə olunması, orada müəyyən bir əlavə xərci yaradırsa. Amma biz nəzərə almalıyıq ki, bunun əvəzində sudan qənaətindən istifadə olunur. Artıq zərər vericilərlə mübarizə işində xərclərimiz nisbətən azalır. Və ən əsası da odur ki, artıq 60 sentner alınan məhsulların qabağında elə bir xərci yoxdur ki, o yenə mənfəətli olması mümkün deyil. 60 sentneri siz təsəvvür edin ki, bunu 650 manatdan satanda yalnız 3900 manat bunun satışından əldə olunur. 600 manat da bunun subsidiyasından. Yəni 4500 manat pambıq sahəsindən ümumi hasilat bu demək olar ki, yalnız elə bil tərəvəz, bostan məhsulları üçün, bir çox sahələr üçün spesifikdir. Yəni artıq 4500 manatlıq ümumi gəlirin müqabilində bu xərci orta olan 1000 manatı, deyək hətta 2000 manata da qədər də qaldırmış olsan xərci, yenə də əldə olunan mənfəət, 2500 manat kimi mənfəət, istənilən ənənəvi sunulan pambıq sıratından daha mənfəətlidir. Prezident İlham Əliyev müşavirədəki çıxışında Kənd Təsərrüfatı Nazirliyinə pilot layihələrin sahəsinin artırılması barədə tapşırıq da verdi. Aqrar Tədqiqatlar Mərkəzi müasir texnologiyaların tətbiqi ilə bağlı araşdırmalar aparır. Bununla bağlı bilirsiniz ki, bizim sahə institutlarımız var. Pambıqçılıqla bağlı texniki bitkilər üzrə elmi tədqiqat institutumuz var ki, bunlar bu təcrübəni müxtəlif regionlarda bu təcrübələri davam etdirirlər. Burada bilirsiniz, tohum sortlarının gəlib daha məhsullar, tohum sortları var dünyada, başqa bir ölkədə. Amma önəmli olan məsələ bunun Azərbaycana rayonlaşdırılması, yerli iqlim xüsusiyyətlərinin uyğunlaşdırılmasıdır. Bundan bağlı tədqiqatlarımız aparılır təbii ki. Eyni zamanda bizim öz tədqiqatlarımız tərəfindən də yeni toxumların yaradılması istiqamətində işlər davam etdirilir. Bunlar uzun müddətli davamlı proseslər də gedir. Amma biz faktiki olaraq 3 ölkə üzrə olan texnoloji təcrübəni 3 regionda tətbiq elədik. Bundan da müsbət nəticəni gördük. Bu pilot təcrübəni sürətlə daha çox fermerlərə yayılmasını təmin eləməkdir, bundan bağlıları təlimləndirməkdir. Həm də bu texnologiyanın tətbiqi üçün lazım dəstək verməkdir ki, bilirsiniz ki, dövlət başçısı da bundan bağlı dəfələrlə vurğulayıb ki, bu inkişaf üçün lazım olan dəstək dövlət tərəfindən davam etdiriləcək və davam etdirilməkdə də gedir. Qeyd edək ki, son 4 ildə Azərbaycanda pambıq istehsalı 8,5 dəfə artıb. Təkcə 2019-cu ilin 9 ayında pambıqçılıq Azərbaycana 111 milyon dollar gəlir gətirib.